Əvvəlcə Ramazan ayında hər günün imsak və iftar vaxtları, eləcə də günün duası haqqında məlumat almaq üçün kanalımıza abunə olmağı sizdən xahiş edirik. 17 aprel Ramazan ayının 4-cü günüdür. Qafqaz müsəlmanları idarəsinin açıqladığı Ramazan təqviminə əsasən imsak vaxtı saat 4:24-də, iftar isə 19:36-dadır. İlahi, əmrlərini yerinə yetirməkdə mənə gövdət ver. Zikrinin şirinliyini mənə dadızdır. Sənə layiqincə şükr etmək üçün məni ilhamlandır. Kəramına and verirəm. Məni öz himayəndə gizlət və qoru. Ey görənlərin ən bəsirətlisi. Allah orucunuzu qəbul etsin.